Abşeron rayon icra hakimiyyətinin və polis idarəsinin birgə təşkilatçılığı ilə bütün ümumi təsir məsələlərində narkomaniya mübəşəri bəladir. Narkomaniya yox deyə ad altında təşkil edilən silsilə tədbirlər davam edir. Növbəti maarifləndirici tədbir Xırdalan şəhəri 3 nömrəli tam orta məktəbdə keçirildi. Əvvəlcə sözü gedən məktəbin direktoru Sevinc Məmmədəliyev narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə sayəsində dövlətin apardığı siyasətdən, həyata keçirilən tədbirlərdən geniş söhbət açdı. Bildirdi ki, müasir dövrümüzdə bəşəriyyətin ən böyük belasına çevrilənlər komaniya bütün dünyada geniş yayılıb. Narkotikdan asıllıq ağır xəstəliyə, narkomanliyə gətirib çıxarır. Ölkəmizdə narkomanlarla mübarizə aparmaq üçün müxtəlif dövlət proqramları hazırlanır və bir sıra tədbirlər həyata keçirilir. Direktor məcburi tədbirlərin məktəbdə şagird və sosial kollektivlə təşkil edilməsini yüksək qiymətləndirdi. Bu istiqamətdə görüşlərin tezliklə keçirilməsini vələyə hesab etdi. Daha sonra Abşeron polis idarəsinin yetkinlik yaşına çatmayanlarla profilaktika üçün təşkilli qrupun baş inspektoru Elvir Səhmədov mövzu ətrafında mürəsuzən iriq ilə çıxış etdi. Polis tərəsin rəis mə務u Elçin Nəcəbov, Abşeron İcra Hakimiyyətinin məsul əməkdaşı Hafiz Mikayilov və digəc çıxış edənlər narkotikin asıllıq və onun törətdikləri bəlalardan ətraflı danışdılar. Bildirildi ki, narkomaniya dürsəl orqanlar arasında daha çox gənclər üstünə təşkil edir. Bəşərləti bu bəlayə düçar edən narkotik maddələrin törətdiyi fəsaddlar da hər kəsə bəllidir. Daha sonra şagirdlərin mövzu ətrafında suallarına aydınlıq gətirildi. Sonda "Narkomaniya yox deyirik" adlı video çaq nümayiş etdirildi. Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV-yə